Salam, hörmətli kanal izləyicilərimiz. Biz bu gün əməsə Masadır qəsəbəsində, yenə Bakı yaşayış kompleksində şəxsi istifadə üçün istifadə olunmuş 2 mərtəbəli evimizi tanışıdırıram. Xatırladım ki, bizim 2 dət torpaq atasının artıq torpaq atası inşa olunub. Həyəti, həyətin hə, bax belə tamamilə döşənilib, evin altı tamamilə döşənilib və obyektin də yararlıdır. Birinci növbədə həyəti hansı evin içində mən sizə tanıtdım, sonra isə evimizin birinci mərtəbəsini tanıdacağım vecan da gördüyünüz kimi ağlardaşla döşənə də balanslı ağlardaşlandır. Tam yaşayış olan bir yerdir. Burdan da görsün Yeni Bakı binaları. Bax burdan görsəniz Yeni Bakı binasında Rus məktəbi Azərbaycan məktəblə mövcuddur. Həyatlar arasında -dən, 2-3 dənə avtomobil daxil olur. Evin altında da maşını sala bilərsiz. Bax belə bir bahalı qapıdır. Onu da xatırladım sizə. Jalousie multi sistemdir. Onu da xatırladım sizə. Evimiz dörd yoldadır. Sağı, solu və qabaq tərəfi evimizin yola baxandır və evimizin xatırladım ki sol tərəfindən obyekt yarada bilərsiz. İrəli nöqtədə evimizin altı ilə da birinci mərtəbəni mən sizə tanış edəcəm. Evimiz ümumiyyətlə 230 kvadratdır. Onu da xatırladım sizə. İkinci mərtəbə 4 otaqdan ibarətdir. İrəli nöqtədə birinci mərtəbəsini mən sizə tanış edəcəm. Bu gördüyünüz koridor sistemi, mətbəx sistemi hamısı stuponla təsirs olunub. Və mərtəbə arası manat betonla təsirs olunub. Burda sağ tərəfdə evimizin mətbəxidir. Bax belə bir gözəl bir mətbəxdir. Burada da kollektor sistemə istıpolun hamısı mövcuddur. İçi soxsu, qaz xətti, elektrik xətti kimi çəkilib hazırdır. Buradan da şəbəkə pəncərə, 2 dənə poşa pəncərə açılır ki, onu da sizə göstərim mən. Bax, belə bir evimizin mətbəxi mövcuddur. Qapılarda baxılıq aparardı, onu xatırladım sizə. Sol tərəfdə bizim qonaq otağıdır. Qonaq otağı gördüyünüz kimi yetərincə genişdir, bax belə bir gözəldir. Qonaq otağı mövcuddur. 3 dənə pəncərə mövcuddur. 2 pəncərə açılır orta pəncərəsi qoluqoydu. Belə gözəl bir evimizin qonaq otağı da burada da TV və elektrik və internet xəttinə kimi çəkilib, hazır vəziyyətdə qoyulub. Qoşaq qapıdır. Qonaq otağı onu da xatırladım. Sağda 1, 2, solda isə 3-cü yataq otağıdır. Ümumiyyətlə 2 mərtəbə 4 otaqdan ibarətdir. Pəncərənin də qarşısını kəsən bir maneə yoxdur. Onu da qeyd etdim sizə. Burada kondisioner sistemlə kimi seçilib, elektrik sistemi seçilib, hazır vəziyyətdə. Bu da birbaşa pəncərəsi yola baxır. Onu xatırladımsa. Əlavə qatırdım deyə 230 kvadrat 2 sot torpaq sahəsindən yuxarı. Torpaq sahəsi üzərində inşa olunub. Bura isə evimizin 3-cü otağıdır, onu da xatırladımsa. Burdan da pəncərəsi birbaşa öz həyətinə baxır. Gördüyünüz kimi hasardan aralı tikilib. Baxıb görə bilərsiniz. Evin arxa tərəfinə də keçə bilərsiniz. Ordan yoldan qapı qoyulub ki, evin arxa tərəfinə keçə biləsiniz. Evimizin yəni dörd dövrəmə yanla keçmək mümkündür. Onu da xatırladım. Hündürliyi 3 metrdir evimizin. Onu da xatırladım qiymətsə 110 min manata satışa çıxıb sözsüz ki, real alıcılarına endirim olacaq. Qapılar da bahalı qaplardır. Yəni ucuzluq qapıları deyil, döşəməsi, laminatı da ki, beton üstündən bahalı laminatdır. Burdan da pəncərəsi birbaşa yola baxır. Yəni farsına kəsən bir maneə yoxdur. Belə bir gözəl bir ev satışa çıxıb. Və sanuzəmlə məni tanış edim. Birinci mərtəbədə yerləşən sanuzəni tanış edim sizə. Bax belə bir gözəl bir sanuzədir. Burada duş kabinəsi üstə əlavə olaraq mərmər boyulub ki, burdan duş kabineti yığıldı. Bilirsiniz, yuxarı asma tavana təsir olunub. Oyuntazın yeridir, duş şurxanın yeridir, moykanın yeridir və burada yəni elektrik xəttini kim çəkib, sağda və solda elektrik xətti mövcuddur burada. İndi isə birinci mərtəbəsi ilə mənsə tanış edim, hörmətli qonağlarım, burdan da bax bir daha görsədim, bax belə bir evimizin giriş hissəsi mövcuddur. İndi isə evimizin ikinci mərtəbəsini məs tanış edim. İndi birinci mərtəbəsini tanış edim. Xatırın birinci mərtəbəsini yəni də əlavə olur. Qapı mövcuddur burada. Kombi sistemi isə bax orada yerləşir. Yəni burada gizli. Kombi sisteminin qazının kimi sistem şəkilində hazır vəziyyətdə. Yəni də əlavə olur. Kodaqla düzəldə bilərsiniz kombi sisteminin hamısını və birinci mərtəbədə bax belə də on xəttə bax. Yəni də manalt betondur. İşıqlandırma ışıq, sistemi də mövcuddur burada. Yəni siz burada gizli basen də yarada bilərsiniz. Amma şərhə zədurulmuş bağlı basen də yarada bilərsiniz. Burdan da yəni də əlavə olaraq baxırsınız səhər keçir. Burada da elektrik sistem çəkilib. 1-ci və 2-ci mərtəbə manat betonla tərtib olunur. Burada sağ tərəfdə gəldik. Klaudrop yerdə bilərsiz, onu xatırladım sizə. Sol tərəfində isə burada 1-ci mərtəbə, sanitar boşalıldı. Oynadı mən tanış edim. Burada da bütün sistemlər çəkilib, hazır vəziyyətdədir. Və sonuncu otağın əməlsanış edim. Burada da gördüyünüz kimi birbaşa bu divarımız e, yola baxır. Burda düzdür. Kombi sistem çəkilib, mətbəx üçün əlavə olaraq qaz xətti, elektrik xətti, kanalizasiya xətti çəkilib. Burda hazır vəziyyətdədir. Bax bu branda gördüyünüz obyekt edə bilərsiz. Burdan da birbaşa qapısı yola baxır. Onu da göstərdim sizə. 4 yolludur. Bu yer 4 yolda mövcuddur. Evin fasad tərcoxbeyimiz alın düzəldilib. Onu da qət edəmsə tam fərqli bir dizayndadır evimiz. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərin birinci növüdür. Siz tanış olun biz inşallah ev olmayan insanlar Allah təala birə görə dəvət xidmət etsin.